Boy deyim, onsuz da çox günahımız. Sən də ayaq saxla, ay yoldan ötən. Əzəli, əbədi qibləgahımız vətəndir, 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 vətən. Yaralı yerimiz yaman yerimiz, çətinə düşəndə uman yerimiz, Allahdan aşağı güman yerimiz vətəndir. Vətəndir, vətəndir, vətən. Xəzərin qoynunda dövlətim, varım, Şahdağ zirvəsində aran qarım, Habirdə kamanım, əhsəndə tarım. Vətən, vətəndir, vətən, vətən. Bakıdan Təbrizə əsən mehim də, Savalan döşündə yumşaq şehim də, Şəhriyar şeirində, ən şah beytimdə. Vətəndir, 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 vətən. Taxta düzü alagöllər salvartı, Qoç Koroğlu, misri qılınç, qıratı, Qoşma, gəraylı, təcnis, bayatı. Vətəndir, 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 vətən. Arpa çayım, dəli kürüm, arazım, neyim, balabanım, üçtelli sazım. Rastım, cahargahım, şurum, şirazım. Vətəndir, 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 vətən. Mimar əcəminin solmayan nəqşi, Nizami dühası, Füzuli eşqi, Batabat cənnəti, göy göl beşdi. Vətən, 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 vətən. Qorqud dədəmizin müqəddəs yolu, Babəkin haqq üstə kəsilən qolu, Ulu Xətayının mətli simvolu, Vətəndir, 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 vətən. Xanın zəngüləsi, qədrin qəhri, Üzeyir notunun ləngəri, dəhri, Niyazi əlinin ecazkar sehri, Vətəndir, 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 vətən. Aşıq Ələsgərin göyçən iskili, Murovun kəpəzin çiçəyi, gülü, Şuşa yamacının xarı bülbülü. Vətəndir, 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 vətəndir.